Salam dəyərli abtrentlər. Mən bu gün istəyirəm sizlər üçün bir lispirtlərdən aldehidlərin oxşəşmə yolu ilə aldehidlərin redüksiyasındansa bir lispirtlərin alınması üçün ən asan praktiki yolla bir neçə testin həllinə toxunum. Və diqqətli olmalıq, şallah burada nə? Bax, mən burada yazmışam, ol olsun, sonunda 1 olsun və bu keçə aldehidə al şəklində. Biz bilirik ki, metanolda və etanolda bir rəqəmi yazılmaz, amma qalan spirtlərdə həm ol yazılmalıdır sonunda, təbii ki, spirt isə ol olacaq və mütləq olaraq bir rəqəm olmalıdır. Məsələn, metanoldan metanal alınır, ol ala çevrildi. Metanoldan etanololdan etanal alınır. İndi şallah gəlin burada bəzi testlər vardır ki, üç testimiz vardır ki, mən onu rahat bir yolla sizə izah edə bilərəm. Deyir ki, hansı spirtinimiz 2 oxla oksidlə oksidsəlməsi nəticəsində propanal alınır? Propanal alınır. Alı nə edəcəyik? ol ələyəcəyi və dedik ki, sonuna nə şəkil rəqəmi yazacaq. Bir rəqəm yazacaq. Çünki niyə? Dedik ki, ol birdən al alınır, aldan isə ol bir alınır. Və mən burada nə axtaracağam? Adı eyni ilə qalır, belədirsiklet olaraq maddə eyni ilə qalır. Olacaq propanol 1 və burada da bir rəqəmi təhzina yazılan A variantı doğrudur. Sonra növbəti testə baxarıq, bilərik, hansı maddəni oksidləşdirməklə 3-metil butanal almaq olar. A-nı al silirəm. A-yı yazıram. Deməli 3-metil butanol 1 axtarırım. Baxıram görəm ki B variantında da doğrudur. 1, 2, 3-metil butanol 1-dir. Növbəti testimizdə də eyni ilə baxa bilərlər, reaksiya yazılmadan praktik yolla həll edə bilərlər. 3-metil butanol 1 əmələ gəlir. Hansı maddənin reaksiyasının re, redüksiyasından? Ol birisini silirəm al eləyirəm çünki biz bir daha deyirəm sizə ol 1-dən al almaq olur, aldan isə ol 1 alınır. Və burada isə baxıram ki, 3 metil butanal axtaracağam və doğru cavab burada C variantı olacaq. 1 2 3 metil butanal olacaq. Doğru cavab C variantıdır. Bu qədər sadə və praktiki yolla, rahat yolla siz aldeidlər bölməsində olan testlərə baxa bilərsiniz.